Riyaziyata ait bütün mevzuları, tapşırıkları YouTube kanalımıza abone olup izleyin, öğrenin. Salam, hörmətli 6-cı sinif şagirdləri. Bu video dərsimizdə dairə, sektor və segment mövzusunu öyrənəcəyik. Çevrə öz daxili oblası ilə birlikdə dairə adlanır. Yəni, çevrə öz daxili oblası ilə birlikdə dairə adlanır. Lakin iki radius arasında qalan hissə sektordur. Dairənin iki radius arasında qalan hissəsi sektor. Bu hissədə sektordur, yaşıl hissədə sektordur. Vətərin dairədən ayırdığı hissə segment adlanır. Bu göy hissədə segmentdir, sarı hissədə segmentdir. Az ölçülü segment, böyük ölçülü segment də sarıdır. İndi buna uyğun tapşırıqlara baxaq. Nömrə 1. Diametri 5 cm olan dairə çəkin və onu 5 bərabər sektora bölün. Alınmış hissələrin müxtəlif rənglərdə rəngləyin. Əgər diametr 5 isə, nömrə 1. Diametri yarı böləndə radius alınacaq. Diametri böl yarı 2 bərabərdir. Diametri də 5 isə 5 2-yə bölürük. Radius bərabərdir 2.5. Pərqərlə 2.5 radiusunda çevrəni çəkirik. 5 bərabər hissəyə bölmək üçün dairənin dərəcə ölçüsü 360 dərəcədir. 360-ı 5-ə bölürük. 360-ı da 5-ə böləndə 72 dərəcə. Deməli, 5 dənə 72 dərəcəli sektoru ayırırıq. Hər bir sektoru da ayrı-ayrı müxtəlif rəngdə. 1 sektor, 2 sektor, 3 sektor, 4 sektor, 5 sektor. Hər birinin də mərkəzi bucağı 72 dərəcə. Bu şəkildə əldə etməliyik. Nömrə 2. Kamilə pişirdiyi dairə şəkildi tortu 3 hissəyə, sektora böldü. Hissələrdən biri 35 dərəcəli. Hissələrdən biri 35 dərəcəli. Bu hissə 35 dərəcəli. İkinci isə bunda 25 dərəcə çox olan mərkəzi bucağa uyğun gəlir. 35 dərəcə birincisi, ikincisi 35-dən 25 dərəcə artıq, 35 plus 25 ilə də 60 dərəcə. İkincisi sektor uyğun isə 60 dərəcə. Üçüncü hissəyə uyğun bucağın dərəcə ölçüsünü təyin edin. Üçüncü hissəni tapmaq üçün 360 dərəcə bütöv dairənin dərəcə ölçüsüdür. 360-dan 35 ilə 60-ın cəmini çıxmalıyıq. Üçüncü hissə bərabərdir. 360 çıxılsın 35 plus 60. O da bərabərdir. 360 çıxılsın 95. O da bərabərdir. 265 dərəcə olacaq üçüncü hissə. 265 dərəcə. Nömrə 3. Şəkildə verilmiş dairələrdə sektorları qırmızı, segmentləri göy karandaşa rəngləyin. O nöqtəsi dairənin mərkəzidir. Sektorları qırmızı. Qırmızı və göy götürək. Burada sektor. Mərkəzi iki radius arasında qalan hissə sektordur. Bu yalnız budur. Qırmızı rəngli sektoru. Segmenti göy rəngliyindir. Segment vətərin ayırdığı hissədir. Vətərin ayırdığı bir hissə bu. Göy rəngliyirik. Segmenti. Bir də bu vətərin ayırdığı hissə bu segmentdə rəngliyirik. İkinci şəkildə. Sektoru qırmızı rəngləməliyik. Sektor 2 radius arasında qalan hissə. 2 radius arasında qalan hissə sektoru qırmızı rəngləyirik. Segment vətərin çevrədən ayırdığı hissə. Segmentdə burada vətər ancaq budur. Bu vətərin ayırdığı hissə segmentdə rəngləyirik. Nömrə
Nömrə 4. Radiusu 3 cm olan dairə çəkin, onun hər hansı vətərini çəkin və alınmış segmenti iştirikləyin. Radiusu 3 cm olan çevrə çəkdik, R bərabərdir 3. Hər hansı bir vətərini çəkib segmenti rəngləməliyik. Bir vətər çəkək buradan, çevrənin iki nöqtəsini birləşdiririk, bu vətəri çəkdik. İndi həmin hissəyi rəngləyək segmenti. Burada nömrə 4-də bizdən istənilən şərtə. Nömrə 5. 90 dərəcəli mərkəzi bucağa uyğun sektor dairənin hansı hissəsini təşkil edir? Bu sektoru təsvir edin. 90 dərəcəli segment, sektor daha doğrusu, 90 dərəcəli sektor, mərkəzi bucağa uyğun sektor dairənin hansı hissəsini təşkil edir? Deməli, dairə 360 dərəcə. 360-da burada 90 yazırıq. 90 ixtisarı geçsə, bura 4, bura 1. Deməli, 90 dərəcəlik mərkəzi bucağa uyğun sektor dairənin 4-də 1 hissəsini təşkil edir. İkinci, B bəndi. 120 dərəcəli mərkəzi bucağa uyğun sektor dairənin hansı hissəsini təşkil edir? 120 dərəcəli. Deməli, bütöv dairə 360 dərəcə, 120-ni də yazırıq. 120-yə ixtisar geçsə, bura düşür 3, bura düşür 1. Deməli, 120 dərəcə mərkəzi bucağa uyğun sektor dairənin 3-də 1 hissəsini təşkil edir. Nömrə 6. Şəkil 3-də verilmiş mərkəzi bucaqları transporterin köməyi ilə ölçün alınmış sektor dairənin hansı hissəsini təşkil edir? Bu bucağı transporterindən ölçsək, görəcəyik ki, 75 dərəcəyə uyğundur. Yəni, birincisi 75 dərəcədir. Hansı hissəsini təşkil edir? 360-da 75, o da bərabərdir. 5-ə ixtisar etsək, bu neçə ixtisar gedər? 5-ə ixtisar etsək, bura düşər 15. 360-ı da 5-ə bölsək, 50, 5-ə bölsək, 5-ə bölsək 72, bu da 15. Bunlar da 3-ə ixtisar gedir. Bura düşəcək 5. Bunu da 3-ə bölsək, 24. 24-də 5. B bəndi. Ölçsək mərkəzi bucağı. Görəcək ki, 130 dərəcəyə uyğundur. B bəndi. Deməli, 360-da 130 dərəcə. Hərəsindən bir sıfır silirik, bərabərdir. 36-da 13 hissəsini təşkil edir. C bəndə. 2 dənə hissədir. Baxırıq, ölçsək, görürük ki, hər biri 45 dərəcəyə uyğundur. 45 dərəcə, 45 dərəcə. İkisi bir yerdə 90 dərəcə. Yəni, 360-da 90, o da bərabərdir ikisi birlikdə, 4-də, bir 90 ixtisar geçsə, 4-də 1 hissəsini təşkil edəcək.